Dövlət Sosial Müdafiə Fondu tərəfindən Respublikanın bütün şəhər və rayonları üzrə fevral ayının pensiya ödənişləri başa çatdırılıb. Biqaz xəbər verir ki, dövlət qulluqçuları, hərbi və xüsusi rütbəli şəxslər pensiyaların ödənişi də həyata keçirilib. Vətəndaşlar pensiyalarını onlara verilmiş bank kartları vasitəsilə müvafiq bankların bankomatlarından əldə edə bilərlər. Yanvar ayının pensiyalarına indeksiyası nəticəsində edilmiş artımlar fevral ayının pensiyalarına əlavə edilib.